Ötən həftə Sevent Ayamazda iki nəfər Cəlilabad rayon sakininin müraciəti əsasında Mərkəzi Rayon Xəstəxanasında özbaşınalıqların baş verməsi barədə qısa metrajlı reportaj təqdim etmişdik. Reportajın yayımından dərhal sonra tibb ocağının direktoru Elnur Azadxanov bizimlə əlaqə saxlayaraq rəhbərlik etdiyi xəstəxana barəsində yayımladığımız reportajda səsləndirilən faktların həqiqətə uyğun olmadığını bildirdi. Qeyd etdim ki, yayımdan əvvəl biz qarşı tərəf olaraq onların münasibətini almağa cəhd etsək də buna müəssər ola bilməmişdik. Peşə prinsipləri gereği mümkün texniki imkanlar daxilində xəstəxana direktoruna münasibətlərini yayımlamağa hazır olduğumuzu bildirsək də, sonradan onun bizə verdiyi məlumatları nəzər alıb Cəlilabad rayonuna getməyə qərar aldıq. Birazdan bizi ora aparan səbəblərlə siz də tanış olacaqsınız. Hələlik sizə xəstəxana direktorunun Photoshop edilmiş bu unikal şəklini göstərim. Baxın, bizi Cəlilabada getməyə məcbur edən məqamlardan biri də elə bu şəkildir. Təfərrüatı barədə isə az sonra agah olacaqsınız. Öncə yayımladığımız reportajda yer alan məlumatların doğru olmadığına nəzər salaq. Təxminən bir saat ərzində direktor Elnur Azadxanov bizi xəstəxananın bütün şöbələrini, ambar, yeməkxanasını, palata, camaşırxanasını gəzdirib yaxından tanış etdi. Qeyd edim ki, dib ocağı yeni inşa edilmiş xəstəxanalardandır və açılışı ölkə başçısı tərəfindən həyata keçirilib. Hər növ əməliyyat və stasionar xidmətlərin təşkili üçün bu xəstəxanada bütün şərait yaradılıb. Tibb personalının sayı artırılıb. Yəni burada bir tibb ocağının sahib ola biləcəyi bütün şərait həqiqətən saz vəziyyətdə idi. Bunu istənilən şəxs istənilən zaman gedib müşahidə edə bilər. Dərman preparatları və əzaq məhsullarının təminatı da öz yerində idi. Xəstəxananın texniki işçilərinin əksəriyyəti də Qarabağ qaziləri idi. Yəni ümumi təəssüratlarımıza görə bu tibb ocağında oğurluq, talançılıq qoxusu gəlmirdi. İndi isə keçək mətləbə. Azadxanov Elnur Ramazanoğlu, Azərbaycan Tibb Universitetinin məzunu. Əziz Əliyev adına Həkimləri Təkmilləşdirmə İnstitutunun Kardiologiya İxtisası üzrə kliniki ordinatoru. Firat Universiteti Tibb Fakültəsi Kardioloji Araşdırma və Uyğulama Mərkəzində invaziv kardiologiya üzrə ixtisaslaşma təhsili almış. Azərbaycan, Avropa və Türk Dünyası Kardioloqları Cəmiyyətinin üzvü. 30-dan yuxarı beynəlxalq konferans və qurultaylarda sədr və məruzəçi. 6-cı Dünya Ürək Çatışmamazlığı qurultayının sədrlərindən biri. Ölkədə müasir kardioloji xidmətin və məktəbin yaranmasında böyük pay sahibi olan şəxslərdən biri. O, həm də Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamı ilə 2021-ci ildə tərəqqi medalı ilə təltif edilib. COVID-19 virusunun yayılması başlayınca ilk olaraq Azərbaycanda Astara rayonunda karantin xəstəxanasının yaradılması üçün rəhbərlik onu Astara rayon mərkəzi xəstəxanasına rəhbər təyin edir. 2020-ci ilin 11 martında isə o vəzifəsindən azad edilərək müvafiq əmrlə Cəlilabad rayon mərkəzi xəstəxanasına direktor təyin edilir. Hər şey elə o gündən başlayır. Proseslərin bu hissəsi tanınmış kardioloqumuz üçün sonda özünün kardioloji müayinə və müalicə edilməsinə səbəb olur. Əvvəl saxta yollarla sağlam şəxslərə xəstə diaqnozu ilə pensiya təyinatına cəlb edən işbazlar ona müraciət edir və ondan hər ay müəyyən sayda insan üçün epikrit, yəni xəstəlik diaqnozu tələb edirlər. İşbazların bu utopik tələbini rədd edən direktorun sonradan başına gətirilən olaylar isə bir neçə seriyalı tragedik bədii filmin ssenarisinə bənziyir. Təzyiqlər, təhdidlər və şantaj. Zaman keçdikcə, əməlləri artan bu işbazların həyaları da azalır. Direktorun şəkilləri ədəbsiz formada montaj olunaraq sosial şəbəkələrdə paylaşılır. Bu tələbləri yerinə yetirilməyəcəyi halda isə onu daha ağır formada hədələməyə başlayırlar. Bu azmış kimi məsələyə dırnaqarası media mənsubları da qoşulur. Ətəyindən işbazlar yapışan xəstəxana direktorunun boğazından da jurnalistlər yapışır və ondan hər ay 5000 manat haqq tələb edirlər. İndi isə bu görüntülərə diqqət edin. İlk baxışda hansısa kriminal filmdə racon kəsməyə gedən kriminal dəstəyə bənzəyən bu şəxslər jurnalistlərdir. Mühafizəçiyə, nəzarətçiyə məhəl qoymadan xəbərsiz, ətərsiz xəstəxanaya daxil olub, direktorun otağına daxil olurlar və öz raconlarını diqqət edib, ona bu şərtlərə əməl etməsi üçün vaxt qoyurlar. Haqlı olmayan güclü zalım, gücü olmayan haqlı isə çarəsizdir deyirlər. İndi isə sizə həmin jurnalistlərin Cəlilabad rayon icra hakimiyyətinin bir dövlət qulluqçusu ilə olan telefon zənginin səsini təqdim edirik. Xəstəxana direktoruna təzyiq, şantaj edən həmin şəxslər görün hansı ağılda və qazdadırlar. Onun orada nə gəldi telefonu bizə ora verir. Belə müəllim, bundan sonra mənə də qorxu gəlmə qardaşdır. Mən elə şeydən qorxan deyirəm. Uzaq Bakı vəziyyətdən çıxacam. Adam milyonlarla adamlar çıxıb. Mən də çıxıb otura demirəm. Bəli. Bəli. Mən belə pis çıxmasın. Haqqında danışdığım oğlan ən badası cənab prezidentin köməkçisidir. Yanlış anlamam. Bəli. Ən balacası cənab prezidentin köməkçisidir. Bəli. Bəs eləyər bundan sonra? Ha, niyə mən sərmənim.
heç icra nümayəndəsi haqqında danışmağa vaxtım yoxdur, hə kişi. Görürsən mən icra başçılarından danışıram, deputatların ağzını dırıram, prezidentin köməkçisinin ağzını dırıram. Sən də məni tanıyırsan mən kiməm? Yaxşı bilirsən mən kiməm? Kimi dırırsan dır. Bu kimi səs yazılarının çoxunu səsləndirmək olar. Amma bizim məqsədimiz onların fəaliyyət yolunu ictimailəşdirmək deyil. Bu məsələ yəqin ki, müvafiq dövlət qurumları tərəfindən hansısa formada nəzarətə götürülür. Hələlik onu qeyd edim ki, bu özünə jurnalist deyən bir şəxs üçün düşə biləcəyi ən təhlükəli bir frekansdır. İndi isə qayıdaq xəstəxana direktoruna saxtı epikresi üçün təzyiq edən işbazlara. Şahidi olduğum utopik mənzərəni sizə də olduğu kimi nəql etmək üçün kiçik bir eksperiment apardım. Və ilk reportajımızda xəstəxana direktorunun tibb ocağını taladığını və dərman preparatlarını satdığını iddia edən şəxslərə elə direktorun adından bir təklif verdim. Təklif verdim ki, bu şikayətləri və yazı pozunu dayandıracağınız halda direktor sizə hər ay müəyyən say daxilində epikres almaq üçün vasitəçilik verəcək. Bu da həmin təəssüf ki, şikayətçilərin ilə həmin dəqiqə verdiyi cavab. Salam müəllim, nə var, nə yox, əziyyətir. Müəllim, mən onunla danışdım, o danışmam var, Rahil mən, Rahil də mən. Rahil ilə də danışdım, razılaşdım, indi. Açan istəsən, gedirik, görüşürüz, söhbət edirik. O nə deyir, bizim dediyimizə razılaşacaq, razılaşmayacaq, bilmirik, indi. Deyir ki, əgər razılaşırsa, ömrüm deyir, barışarım. Nə lazımsa eləyirək. Bir gün sonra daha bir şikayətçi vətəndaş bizimlə əlaqə saxlayaraq, özü ilə bərabər daha iki nəfərə bu tip vasitəçilik imtiyazı, statusu veriləcək halda etirazlarını dayandırmağa hazır olduğunu bildirdi. İndi bir faktı nəzərinizdə çatdırmaq istəyirəm. Xəstəxana təbibin banasına keçməmişdən öncə, hər ay 100-200 arası sağlam insana saxta xəstəlik diaqnozu verilərək pensiya təyinatına cəlb edilib. Bu proses öz axarı ilə davam etsəydi, çox yəqin ki, Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatı ölkəmizin bu rayonu üçün bir həyəcan təbliği çalardı. Təsəvvür edin, hazırda Cəlilabad rayonunda 100-ə yaxın şəxs Down sindromludur. Bu tip xəstəliklər bu şikalaya çatanda adətən operativ tədbirlər həyata keçirilir. Məlum olduğu kimi, bir zamanlar bu xəstəxana saxta pensiya təmin edən bir mərkəz kimi formalaşıb. İndi isə yaxın aylarda bizim tam təchizatla, tam avtomat cihazlarla təchiz olunmuş yüksək səviyyəli laboratoriyamız işə düşəcək. Bizim kompüter tomografiya müayinələrimiz, digər rentgenoloji, ultrasonografik, kardioloji müayinələrdən, ekokardiografiya, treadmill testi və xəstələrdə holter müayinələrinin təminində həyata keçirməyə başlayacaq. Xəstəxanamız olaraq endocərrahiyyənin inkişafını və endocərrahiyyə bölümümüzü yaxın günlərdə açılışını təşkil edəcəyik xəstəxanamızda. Sırf endoskopik cərrahiyyə xidməti, endoskopik cərrahiyyə əməliyyatları ən son texnologiyalarla və beynəlxalq sertifikatlara uyğun və beynəlxalq protokollara uyğun həyata keçiriləcək və biz gələcəkdə planlaşdırdığımız bütün hədəflərimizə çatmaq əzmindəyik və Azərbaycan xalqı və əhalisi olaraq icbari tibbi sığortadan yararlanan əhalinin sayını maksimuma qaldırmaq və insanlara yüksək tibbi xidmət göstərmək, tibbi xidmətin keyfiyyətini qaldırmaq və vətəndaş məmnuniyyətini qaldırmaq bizim ən böyük amaclarımızdan. Həm də doktor, bu peşəkarlıq təşkilatı, təşkilatçılığınızla artıq yəni bu Cəlilabadı, yəni regionun mərkəz, yəni tibb istiqamətli cəhətdən mərkəz haline gətirmişsiniz. Yəni bu gələcəkdə insanlar nəinki bələdiyyədə, digər rayonlara, heç paytaxta getməyə də yəni, lüzum olmasın, ehtiyac olmasın. Bu qədər xidmət saydınız. Yəni ki, bunlar nəticəsi olaraq yəni bura bir mərkəz halına gəlmiş xəstəxana tibb ocağı hesab eləmək olar. Bizim xəstəxana klaster xəstəxanasıdır. Yəni biz 5 rayon mərkəzi xəstəxanalarından fərqli olaraq biz klaster xəstəxanası olaraq seçilməkdəyik və xidmətə başladığımız günlərdən tibb xidmətinin keyfiyyətinin yaxşılaşdırılması, xəstələrin xəstəxana şəraitdə dərman təminatı, qidalanmasının yüksək səviyyədə təşkil olunmasına xüsusilə diqqət etməkdəyik. Kadr potensialımıza gəldikdə isə kadr çatışmazlığını yaşayan bir səhiyyə olaraq biz də gecə-gündüz tibbi kadr çatışmazlığının aradan qaldırılmasına çalışmaqdayıq. Belə ki, 2022-2020-ci ildən bu yana bizim xəstəxanamıza 18 digər bölgələrdən, Bakı şəhərindən
tip heyəti, onlardan 12-si həkimdir. Artıq fəaliyyətə başlayıblar. Tibb elmləri onların arasında tibb üzrə fəlsəfə doktoru da var. Yüksək ixtisaslı cərrah, yüksək ixtisaslı hal-hazırda bizim kardioloji xidmət göstərən həkimimiz və digər sahələr üzrə də həkimlərimiz xəstəxanaya cəlb edilməkdədir. Gələcəkdə də maksimum çalışacağıq ki, yəni biz ixtisassa, dar ixtisas həkimlərinin bölgəyə gətirilməsində, onların Azərbaycan vətəndaşına xidmət etməsində əlimizdən gələn edirik. Hər yaşa uyğun, hər tipiyə uyğun, hər edilməyə uyğun, hər hastalık kategoriyalarına uyğun, iş yerində hər bir monitorumuz var, xəstə başı. Portativ rentgen aparatımız var, portativ uzi aparatımız var. Hal-hazırda xəstəxanamız yüksək səviyyədə bu cihazlarla təmin olunur. Mütəxəssislərimiz çox gözəldir. Ekstrem, belə deyək, ən ağır hallarda belə bütün briqada rentgenlə tutmuş, laboratoriyadan tutmuş, ultrasəs müayinəsi atmış. Xəstənin ətrafında bütün müayinələr aparılma imkanlarımız artıq var. Qeyd edim ki, Cəlilabad Mərkəz Rayon Xəstəxanası pandemiya zamanında karantin mərkəzi kimi fəaliyyət göstərib və bu baxımdan ölkənin ən yaxşı karantin xəstəxanalarından biri seçilib. Əlavə olaraq onu da qeyd edim ki, elə biz xəstəxanada olduğumuz zaman baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən təxirəz alınmaz əməliyyat axtarış tədbirlərinin keçirildiyinin şahidi olduq. İlkin əməliyyat tədbiri ilə qeyd edilən tibb müəssisəsinin pediatriya şöbəsinin həkim pediatri Şükürov Emin Zakirovunun əlillik dərəcələrinin təyin olunması və pensiya təyinatı ilə əlaqədar ayrı-ayrı vətəndaşlara məxsus xəstəlik tarixçələri və digər tibbi sənədlərin həqiqi məzmununu təhrif edərək saxtalaşdırılmasına, həmin sənədləri xəstəxananın həkim məsləhət komissiyasına təqdim etməsinə və bu yolla onlara qanunsuz əsaslarla sosial müavinətin təyin edilməsinə şərait yaratılmasına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən faktlar üzrə Cinayət Məcəlləsinin 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə əhəmiyyət kəsb edən digər halların aşkar edilməsi və qanunsuz hərəkətlərə yol vermiş şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. Qeyd edim ki, bu halları törətməkdə təqsirləndirilən Emil Şükürov yuxarıda sizə səs yazısını və görüntüsünü təqdim etdiyimiz bu jurnalistin qardaşıdır. Bəli. Mən belə pisçilmasın haqqında danışdığım oğlan ən badası cənab prezidentin köməkçisidir. Yanlış anlamı. Bəli. Ən balacası cənab prezidentin köməkçisidir. Bəli. Bəs eləyər bundan sonra? Ha, niyə mən sərmənim. Heç icra nümayəndəsi haqqında danışmağa vaxtım yoxdur, hə kişi. Görürsən mən icra başçılarından danışıram, deputatların ağzını dırıram, prezidentin köməkçisinin ağzını dırıram. Sən də məni tanıyırsan mən kiməm. Yaxşı bilirsən mən kiməm. Yox, kimi dırırsan dır.